Azərbaycanın işğal altında olan ərazilərini azad etməsi və rəsmi Azərbaycanın haqlı tələblərinə boyun əyməyə məcbur olan Ermənistanın baş naziri yenə tənqid hədəfinə çevrilib. Belə Şarminyan reportun qorxaq siyasətin nəticələri Nikol Paşinyan Ermənistanın gələcəyini təhdid edir başlıqlı məqalədə deyilir. Ermənistanın baş naziri Nikol Paşinyanın avqustun 31-də mətbuat konfransı zamanı verdiyi açıqlamaları eşitdi. Vətənini sevən hər bir erməni üçün bu bir şok idi. Əslində Paşinyan Azərbaycanın bütün tələblərini yerinə yetirməyə hazır olduğunu bəyan etdi. Baş nazir mətbuat konfransında vurguladı ki, müxalifət bizi 200 kvadrat kilometrə yaxın Ermənistan Respublikasının suveren ərazilərini işğal olunduğuna və Ermənistan Respublikası hökumətinin onları geri qaytarılması üçün tədbirlər görməməsinə görə tənqid edir. Biz bugün ya sabah və ya o biri gün qarşımıza bu ərazilər üzərində suverenliyimizi hərbi yolla bərpa etmək vəzifəsini qoymuruq. Paşinyan Ermənistanın düşmən tərəfindən işğal olunmuş ərazilərini necə qaytara bilər? Sülh danışıqları yolu ilə mi? Kimlə? Yalnız təhdid və şantajdan istifadə edən Azərbaycanla mı? Bütün bunlar qəbul edilməz, az qala uşaq sadəlövlüyüdür. Belə ki, işğal olunmuş ərazilərdə qondarma arsaqda da seçki məntəqələri quraşdırılır, hansı ki Azərbaycan parlament seçkiləri keçir. Amma biz heç vaxt Xarici İşlər Nazirliyinə rəsmi etiraz görməmişik və yəqin ki, görməyəcəyik. Bir halda ki, Paşinyan özü yüksək səslə bəyan edirsə, Paşinyan özünü absurd vəziyyətə salıb, hansı ki, bu barədə Bakı mətbuatı da yazmadı. Həqiqətən də Oxford şirdə keçirilən tədbir çərçivəsində Paşinyanla İlham Əliyev arasında görüş baş tutmalı idi. Doğrudan da həmin görüşdən imtina edən bizim tərəf oldu. Baş nazir o zaman düzgün iş görüb ya yox, bu ayrı mövzudur. Paşinyan indi bəyan edir ki, Ermənistan görüşdən imtina etmir, sadəcə olaraq hazırda biz iki tərəfli formatda işləyirik. Üstəlik o sərhəddə görüş təklif edir. Onun bəzi adamları bu təklifi parlaq hesab edə bilər. Amma əslində bu tamamilə bir axmalı olur. Baş nazir belə bir ifadə də işlətdi ki, müəyyən andan Dağlıq Qarabağ məsələsi Ermənistan Respublikasına təsir vasitəsinə və nə vaxtsa Ermənistanın müstəqilliyi məsələsini həll etmək vasitəsinə çevirdi. Ermənistanı müstəqillikdən məhrum etmək üçün Dağlıq Qarabağ məsələsindən istifadənin ölkə daxilində konkret tərəfdarları var və onların ünvanları hamıya məlumdur. Bu isə qondarma arsaxın açıq şəkildə rədd edilməsi və məsələnin arsaxın müstəqillik uğrunda mübarizənin səhv olduğu kimi təqdim etmək cəhdi idi. Mahiyyət etibarilə bu, xalqımızın milli maraqlarına xəyanətin bir nümunəsidir. Amma yenə də heç bir etiraz görünmür. Görünür, xalq artıq bununla barışıb ki, Ermənistanda hakimiyyətdə hələ uzun müddət hakimiyyətdə qalmağı planlaşdıran, istədiyi hər şeyi düşmənə təslim edən bir iqtidar var. Düşmən də bunu görür və buna görə də onun ölkəmizə hücumlarının davamlı olması heç də təəccüblü deyil. Ermənistan baş nazirinin normallaşmaya zidd bəyanatları təəssüf doğurur deyə Azərbaycan Xarici İşlər Nazirliyi mətbuat katibi Ayxan Hacızadə bildirib. Bundan sonra ölkəmizə qarşı əsaslı iqtidarların adi siyasi açıqlanır. Ancaq bu da hamısı deyil. Bu kampaniyaya qoşulan Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev isə deyib ki, prosesin iki dövlət arasında sülh və qarşılıqlı anlaşma şəraitində getdiyini nəzərə alsaq, biz hesab edirik ki, Azərbaycan sərhədli yaxınlığında Ermənistan tərəfdən fəaliyyət göstərən Avropa İttifaqının sərhəd missiyasına heç bir ehtiyac yoxdur. Artıq onu ləğv etməyin vaxtı çatıb. Bütün bunlar isə Nikol Paşinyanın necə deyirlər, barışdırıcı mövqeyinin nəticəsidir. Hər şey belə davam edərsə, Azərbaycanın paytaxtımız İrəvanın da ona qaytarılması tələbi istisna deyil. Hansı ki, biz davamlı olaraq rəsmi Bakının paytaxtımıza qarşı iddialarını işləyirik.